Torpaq uğrunda ölən varsa vətəndir. Bugün vətənin müdafiəsi uğrunda canını fəda verən insanların şərəfinə ucaldılan və hər bir Azərbaycanlının müqəddəs bildiyi bir ant yeri var. Şəhidlər xiyabanı. Paytaxtın ən uca zirvəsi. Burada ölümün gözünə dik baxan oğul və qızlarımız əbədi məskən salıb. Onlar Azərbaycanın ikinci müstəqillik uğrunda azadlıq yoluna günəş kimi işıq saçıblar. Bu mənada 20 yanvar təkcə ümumxalq hüzün günü deyil, həm də qürur günümüzdür. Məhz bu faciənin 31-ci il dönümü ilə bağlı Şəhidlər xiyabanında hazırlıq işləri aparılır. Xiyabanda geniş təmizlik və abadlıq işləri görülür, qazın örtüyü yenilənir. Xiyabanda faciənin il dönümü ilə əlaqədar müxtəlif rəngli qərənfillərdən xüsusi kompozisiyalar və digər tərtibatlar hazırlanıb. Bu işlərə təcrübəli mütəxəssislər və landşaf dizaynerlər cəlb olunub. Hazırlıq işlərinin yanvarın 19-una qədər tam başa çatdırılması planlaşdırılır. Mən istərdim qısaca olaraq 20 yanvar faciəsi haqqında məlumat verim. Ümumiyyətlə, körpələr doğularkən ağlayır. Azərbaycan da belə doğuldu. 31 il bundan öncə, 1990-cı ilin 20 yanvar tarixində gözləri yaş, ətrafı də ürəklərin müstəqillik eşqi ilə isindiyi soyuq bir qış günü Azərbaycan tarixinə qanla yazılmış azadlıq zirvəsi kimi həkk olundu. Dünyanın ən böyük imperiyasını lərziyə gətirən kiçik dövlətin azadlığı. Ümumiyyətlə, 20 yanvar hadisəsi əslində 1988-ci ildə başlanan Dağlıq Qarabağ münaqişəsinin davamı idi. Lakin bütün bunlarla kifayətlənməyən ermənilər təxribatlara əl atmağa başladılar. 20 yanvar faciəsi xalqımızın həm də milli qürur günüdür. Qeyd edək ki, bu faciə zamanı 137 nəfər şəhidimiz, 744 nəfər yaralımız, 4 nəfər itkimiz oldu. Sonrakı dövrlərdə yaralıların bir qismi əlil oldu. Ümumiyyətlə, 20 yanvarda qətliyama məruz qalan Azərbaycan xalqı həm də ətrafına süni şəkildə yaradılan informasiya blokadasını yarmağa çalışdığı bir vaxtda dadına yetən tapıldı. Həmin qətliyamdan bir gün sonra, yəni yanvarın 21-də görkəmli dövlət xadimi, ümumilli lider Heydər Əliyev Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gələrək yerli və xarici jurnalistlər üçün mətbuat konfransı keçirdi. Faciənin miqyası barədə bütün dünyaya məlumat verdi. Ümumilli lider Heydər Əliyev təşəbbüsü ilə 1994-cü ildə bu qanlı aksiya Azərbaycanda milli azadlıq hərəkatını boğmaq, xalqın inamını, iradəsini qırmaq üçün totalitar kommunist rejimi tərəfindən törədilmiş hərbi təcavüz və cinayət kimi qiymətləndirildi. 20 yanvar faciəsi tariximizin ən şanlı səhifələrindən biridir. Azərbaycanın müstəqilliyini bərpa edən bu tarixin qəhrəmanları isə bax, həmin bu yerdə uyuyan şəhidlərimizdir. Biz Azərbaycanın ikinci müstəqilliyini qazanmasında məhz həmin burada əbədi məskən salan oğul və qızlarımıza borçluyuq. Hazırda gördüyünüz kimi bu faciənin il dönümü ilə əlaqədar olaraq hazırlıq işləri görülür və burada müxtəlif kompozisiyalardan istifadə olunur. Qeyd eləyək ki, hər il artıq 31-ci ildir ki, bu cür tədbirlər görülməyə davam etdirilir.